Elə bir vəziyyət yaranmışdı ki, 100% olaraq demişdi ki, hamımız burada şəhidik. Mağazinlər dəyişdiyi, hamımız bir-birimizə baxdıq. Yəni o baxışları mən sizə anlata bilmərəm ki, hansı baxışla. Yəni mən baxdığım insana, yəni həqiqətən də son baxışım olaraq baxırdım. O mağazin dəyişmə anında necə mən qururam, şəhid oluram, gəlirlər mənim nəşrimin üstünə, necə göndərirlər Bakıya, məhləmə gəlir, məhləmdən çıxmağım bastırılıb, son adamın qəbrim üstündən ayrılmağına qədər 2 saniyənin ərzində mən onu yaşadım. Mən Nurməmmədov İlqar Əlfəddin oğlu, 1987-ci ilin mart ayının 27-sində Göyçay rayonunda anadan olmuşam. Çox insanlar üçün maraqlıdır ki, şəxslər hərbi sənəti necə olub seçib. 2002-ci ildə sənədlərimi verdim Cəmşir Naxçıvan Sadına liseyə. Həmin liseyə qəbul oldum. 2005-ci ildə isə qəbul oldum Azərbaycan Ali Hərbi Dənizçilik Məktəbinə. 2009-cu ildə həmin məktəbi şturman ixtisası ilə bitirmişəm. 2009-cu ildən 2010-cu ilə qədər həmin məktəbdə zabitlər kursunu bitirmişəm. 2010-cu ildən kustanatlar kursuna qəbul oldum. Həmin o kurs ərzində bəlkə 400-500 nəfər sənəd verir həmin kursa, bitirən şəxslər isə sayca 7-15 arası şəxs bitirir. Bizim vaxtda 11 nəfər kursu bitirdik və kurs birinci olaraq bitirdim həmin kursu. Hərbi Dəniz Qüvvələrinin hərbi hissəsində kursu keçdim. 3 aylıq kursdur, dağılış kursudur. Dağılış kursu bitirdikdən sonra xidmətə başladım. Həmin xidmət illəri dövründə bizdə tək bizim Azərbaycanda keçdiyimiz kurslar deyil, bizim bütün Hərbi Dəniz Qüvvələrinin xüsusiyyətləri, müxtəlif ölkələrin xüsusiyyətləri kurslarını bitirirlər və bu təlimlərin nəticəsi oldu ki, bizim xüsusiyyətlər bu vətən müharibəsində də öz bacarığını göstərdilər. Sentyabr ayının 27-sində Ermənistan Respublikasının hücumu nəticəsində başlanan vətən müharibəsinə Hərbi Dəniz Qüvvələri də iştirak etmişdir. Talışkənd kimi tanıdığımız həmin istiqamətdə ilk olaraq bizə döyüş tapşırığı gəldi. Polad Həşimov postu, mübariz postunun sağ tərəfi, orada kəşfiyyat məlumatları topladıq 2 gün ərzində. Birdən bizə döyüş tapşırığı gəldi. İstiqamət dəyişilir. Sentyabrın 29-u belə bu radələrdə biz mövqeyimizi dəyişdik, getdik Füzuli rayonunun Horadiz istiqamətinə. Aprel döyüşlərində tanıdığımız Lələtəpə yüksəkliyi ilə üzbəüz erməni postu var idi. O istiqamətdən döyüş tapşırıqlarına başladıq. Bizim bir qrup həmin o istiqamətdən, digər qrupumuz isə Araz çayı istiqamətindən döyüş tapşırığına başladı. Bizim də sağ tərəfimizdən eyni bizdən paralel olaraq 052 sayılı hərbi sənət xüsusiyyətləri döyüş tapşırığına başladılar və belə bu şəkildə biz irəliləməyə başladıq. Düşmənə hücum edən vaxtı dedilər ki, artilleriya ateşi olacaq və biz gömülmə eləmək istəyirik gizlənmək üçün. Hazır bir yer vardı. Artilleriya ateşi başlayan vaxtı tez şəkildə biz həmin yerə istədik ki, girək. Amma düşmən orada sürpriz vurmuşdu, hansı ki, qumbara idi, tez çəkilmişdi. Birbaşı RPG-7 və 60-lıq minamyotların sursatları idi, qoyulmuşdu. Təbii ki, bu onu zərsəkləmək bizim üçün bir problem olmadı. Zərsəkləyirdik, mövqeyləndik. Həmin vaxt itkimiz olmadı, şükürlər olsun, tapşırıq müvəffəqiyyətlə icra olundu. Davam edirik bir tənə də qabağı. Qabağda da bir dənə zastava var. İnşallah gedib onu almağa gedirik. Allahın köməkliyindən bir naxırına qədər onu da alacaq. İrələdikcə daha da döyüşlər şiddətlənirdi, daha da çətinləşirdi. Çünki düşmən 30 il ərzində müdafiə xətti qurub. Təsəvvür, yəni bunlar 30 il ərzində qurduğu maneələri biz bütün döyüşçü yoldaşlarımızla bir yerdə dəf etməyə başlayırdıq. Hərbidə belə bir prinsip var, 1-3 prinsipi. Bir tağım və ya bir bölük varsa orada düşmənin üzərinə 3 bölük getməlidir. Dağlıq ərazidirsə, 1-6 prinsipidir. Yəni 100 nəfərin üstündə 600 nəfər hücum eləməlidir. Ümumiyyətlə, xüsusiyyətlərin qrupları 12 nəfərdən ibarət oldu. Yəni 100 nəfərin üzərinə 300 nəfər, 600 nəfər deyil, 12 nəfər hücum edir. Allah tərəfindən də bir vergi idi həmin vaxtı bizdə belə də döyüş ruhunun yüksək olması. Yəni, belə, yəni Allahın həmin vaxtı bəlkə fikir verdiniz. Havalar da çox gözəl keçdi, bizim üçün bir şərait yarandı. Vətən müharibəsinin ən belə deyək, vuran əli, o yuvuran yumruğu
Müdafiə Nazirliyinin xüsusiyyətində olub. Şübhəli keçdikdən sonra əmrvarlığı dediyim kimi bir həftə bizim şiddətli döyüşlərimiz getdi. Həmin döyüşlər zamanı bizim xüsusiyyətində yanan vaxtından qulluq edən Mehdizadə Mərdan baş misman şəhidimiz olmuşdur. Gözəl insan idi. Biz həqiqətən çox pis olmuşduq. Həmin gecə iki müxtəlif şəxslərin eyni yuxu gördülər. Yuxularına necə gəlib? Deyir ki, bəs hamı görürəm, pis olur uşaqlar. Mən şəhid olmuşam, mən belədir. Deyir, amma bilmirəm hardayam. Elə bir gözəl yerdəyəm ki, yerim rahatdır. İki şəxsin ikisini eyni anda. Deyir, uşaqlar deyir ki, heyfsilənməsinlər, inşallah deyir, qələbə qazanarsınız. Qismət olarsa, tezi ya gecəyə görüşəcəyik. Digər bizim şəhidimiz Füzuli rayonundan Məmmədov Vüsal var idi. Bayvoy olduğuna görə Rembo ləqəbi vermişdi. Sonra Nəcəfov Fuad var. Bizim İsmailli rayonundan tası da 1-ci Qarabağ müharibələrinin döyüşçüsü olub, bayraq ordenli bizim qozaman döyüşçümüz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların qanı bahasına biz həmin bu torpaqları azad edirik. 10 nəfərlik qrupla biz sızma əməliyyatı elədik. Keçdi düşmənin arxasındakı valda hərbi səsinin arxasına bir yüksəlik var idi. Keçdi yüksəlik tutduq, düşmən tərəfinə aşkar olunduq və başladılar AGS və minamyotlardan şiddətli atəş açmağa. Sən deyilmə, bu atəşə açaraq onların xüsusiyyətləri yaxın sızmağa başladılar. 10 nəfər biz, 16 dənə onların xüsusiyyətləri, amma onların xüsusiyyətlərinin içərisində Liviyadan gələn döyüşçü vardı. Tam onları məhv etdikdən sonra bir nəfəri onlardan qaçıb edib. Biz növbəti etapda dəyişildik. Digər qrupun bizim şəxsi heyəti davam Mirad Sultanlı kəndindən sonra Xudafərin su anbarına. Xudafərin su anbarını belə yaxınlığında bir neçə 100 metr qalmış erməni hərbi hissəsi var idi. Həmin hərbi hissəni aldı. Növbəti etapda biz gəldik yolları dəyişməyə. Xudafərin körpüsü və Xudafərin su anbarı alındıqdan sonra hərbi dəniz qüvvələrinin xüsusiyyətləri həmin mövqeyi təhvil verdi sərhəd qoşunlarının xüsusiyyətlərinə. Bəli qardaşlar, bu Qubadlı şəhəri dəniz xüsusiyyətləri ilk olaraq Qubadlıya. Biz xüsusiyyətli olaraq dedilər, gəlirsiniz Qubadlı rayonunun Xanlıq kəndi istiqamətində. Oradan biraz relief eləyirdi ki, çox çətin idi, dağlıq relief idi. Dedilər ki, yenidən xüsusiyyətli olaraq sızma əməliyyatı edəcəksiniz. Mənim üçün deyərdim ki, bu müharibə ərzində ən çətin etaplardan biri oldu. 3 günlük biz sızma əməliyyatı elədik gizli şəkildə. Artilleriyanı həmin vaxtı Qubadlı əməliyyatına yönləndirilməsi mən elədim. Müdafiə Nazirliyi ilə yoldaşlarla görüşəndə dedi ki, artilleriya kim yönləndirmişdi? Dedi ki, nə olub? Dedi, kim yönləndirmişdi? Allah kömək olmuşdu. Bəlkə 200-dən yuxarı biz deyir, erməni leşini oradan təmizləyə bilmirdik. Qubadlı şəhərini şurası bir dənə yaralı ilə təsəvvür edin ki, 20 nəfərlə düşməndən aldıq. Səhərə yaxın olardı ki, belə digər quru qoşunlarına 2-ci korpusa biz təhvil verdik. Tam görsənməsə də qaranlıqda olsa uşaqlar Qubadlıya Azərbaycan bayrağını asır. Halal olsun hərbi dəniz qüvvələrinin xüsusiyyətlərinə. Eşq olsun Azərbaycan olsun. Qubadlıdan sonra biz istiqamət götürdük Füzuli rayonunun şimal kəndlərinə, aşağı Veysəli, yuxarı Veysəli istiqamətlərinə. Qızılqayı yüksəliyin içində bunkeri var idi. Orada bəlkə 2-3 dənə bölükləri yerləşdi. Həmin bu yüksəlikdə Ermənistanın 2-ci alayın taktik komanda məndəkəsidir. 20 nəfər şəxsi heyətlə həmin vaxtda ora döyüş əməliyyatı icra elədik. Onlar yüksəlikdə olduğu üçün onlar adətən başladılar əsasən istifadə etməyə qumbaralardan, əl qumbaradan. O qədər qumbara atırdılar ki, yağış kimi yağırdı qumbara. Bizə sonradan məlumat verildi ki, orada 20 yox, 200-dən yuxarı erməni var. Təsəvvür edin ki, 200 onlar, 20 biz. Biz 600 nəfərdən ora hücum eləməliydik. Biz amma 20 nəfərdən başladıq hücum eləməyə. Çünki geri dönüş yox idi. Biz hər hansı bir əməliyyata giririksə, əlbəttə ki, o tapşırıq verilsə, biz ölsək də, şəhid olsa da o tapşırıq icra eləməliyik. Başladıq əməliyyata, onlarda bir dənə PK postu var idi, hansı ki, bizi qalxmağa qoymurdular. Bizdə Naxçıvandan baş leytenant var idi. Allah rəhmət eləsin, Zeynalov Elnur. Həqiqətən də o bəzilərinin o kinolarda gördüyü şücaəti o adam elədi. Bunkir kimi bir yerdə pulemyotla vururlar, adam gedir özünü siper edərək qumbaranı atırır. Eyni şeyi bizdə Elnur elədi. Yəni atəş artı sızma sürünərək getdi. Belə deyək də, ani bir 3-4 metr məsafə açıqlıqdı idi. O adam qaçaraq qumbaranı atdı həmin o PK postuna. Şəhid oldu, Allah rəhmət eləsin. Yəni onun o şücaəti nəticəsində bizim üçün yol açıldı. Biz yavaş-yavaş irəliləməyə başladıq. Tam olaraq belə deyək də, qalxdıqdan sonra biz hücum elədik onların səngərlərinə. Səngərin hücum elində orada döyüş əlbəyaxa çıxandı orada onlardan.
bizim şəxslərlə yaxın metrdə, mən məsələn orada məhv elədiklərim 5 metrdən, 10 metrdən, yəni bu şəkildə məsafədə məhv elədiyimiz yer oldu. Onlar səncərdən düşdü, elə bir şəkildə qaçırdılar. İnanırım ki, yəni sürətli qaçmaq, silahlarını belə atıb qaçırdılar. Həmin vaxtda Sumqayıtdan olan döyüşçü yoldaşımız vardı, kapitan Həşimov Fərux. Mövqe dəyişən vaxtı vuruldu. Fərux'un yanından mən ayaq üstə heç yaxınlaşa bilməzdim. Sürünərək yaxınlaşdım Fərux'un yanına. Əlləri tutmurdu. Əli ilə sadəcə batinkamdan pindən yüngül var tuta bildi. Mən kürək üstə durdum. Fərux'u sürüyürdüm, yanıma gətirdim, qoyurdum. Silahımı götürdüm, yanıma qoyurdum. Ermənilərdən biri atəş açdı. İkisi tutdu mənim silahımdan, üçü sinəmdən tutdu. Biri dəydi qolumdan. Əlimi atdım silahıma. Silahım da yarasız vəziyyətə düşmüşdü. Belə şiddətli döyüşlər getdi. Həmin yüksəliyi biz aldıq. Müəyyən bir etapdan sonra bizə dəstək gəldi. Əsas bu bizdə əmrbağlı var tərəfdə bir sıxıntı problemi çıxmışdı. Təsəvvür ki, burada bizim uşaqlarla keçəndə hücum eləmişdi əvvəldə. Rafı yaralanmağı çəkmişdi bundan. Həmin Rafı qabağından çıxın qolundan dəymişdi, bunun çiğnindən çıxmışdı. Bu da bir də toşudu orada. Sonradan toşqun da minamet gəldi, patlayış oldu toşqunda. Mən yaralandıqdan sonra bizi gətirdilər, çatdırdılar Füzuli rayon mərkəz xəstəxanasına. Orada bizə ilkin tibbi yardım göstərildi. Növbəti olaraq mənim bəxtimdən belə deyək də gəldi çıxdı idi, Göysər rayonu təxliyə var idi. Ora getdiyimizdə heç birimiz medal haqqında düşünməmişik. Əsas məqsədimiz torpaqlarımızı azad etmək, sağlam şəkildə öz ailəmizə, öz balalarımıza, anamıza, atamızın yanına qayıtmaq idi əlbəttə ki. Ali Başkomandan tərəfindən vətən uğrunda döyüşdə fərqlənməyə görə Cəbrayılın azad olunması, Füzulinin azad olunması, Qubadlının azad olunması, Xocavəndin azad olunması medalları ilə təltif olunmuşam. Bu günlərim mən və mənim kimi digər döyüşçü yoldaşlarım xəstəliklə bağlı olaraq ordu sahalarından kənar olsa da hər zaman Ali Başkomandanın əmrini gözləyirik. Nə vaxt bizim ordumuza, millətimizə, dövlətimizə lazım olarsaq, hər zaman döyüşlərə qatılmağa hazırıq. Zəfər günü əlbəttə ki, mənim kimi hər bir Azərbaycan vətəndaşının bir vətəndaşlıq borcudur ki, Zəfər günü şəhidlər xiyabanına getmək, bizim şəhidlərimizi ziyarət etmək, şəhid ailələrinin yanında olmaq həmişə olduğu kimi və onları ziyarət etməkdən ibarət olacaq mənim planım.